İlerleyir. Ötürmesi. Ramirez. Valla oyun var mı? Yok. Yoktu, hakim deyir. Yoktu. Tekrara bakılacak. Az önce Roma'nın kapısı karşısındaki epizodla bağlı video tekrara bakılacak. Elle oyun var idi ya yok. Düşünürüm ki hakime. Köməkçidən bir signal geldi. Ve video tekrara bakılacak. Bəli, fikir verilməz. Həmin epizod bize de nümayiş olunsaydı bilərdi. Kolarov idi həmin epizodda diqqət mərkəzində olan futbolçu. Strootman Florenci'de epizoda bakmak istiyorlar. Var idi ya yok. Penalti, penalti. Penalti olacak Roma'nın kapısına. Düzü bize indi gösterilir həmin epizodla bağlı. Fikir verin. Bəli, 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 bəli. Təbii ki, ayakla topa toxunmamışdı burada. Fit səslənir. Gözləyək Valerella yoxsa Becker. Zərbə və top kapıdan keçir. 1-0. Sampdoria hesabda önə keçir Kvalerella'nın golu ilə. 16-cı gol. Penaltidan vurulan ümumən 5-ci və Kvalerella'nın mövsümdə 16-cı golu. Bak, bu episod bir daha görüntüyə gəlir. Ferrari burada. Yəni iki episod mübahisədə olan iki episod. Biri əgər qayda pozuntusu, yəni cərimə meydançasının kənarda. Qayda pozuntusu isə digəri cərimə meydançası 17. İvan Strinic 26, Matias Silvestre. İndi bu hücumu izləyək, görə meydançalar hücumunda əlləşəcək. Təhlükəli zərbə, burada isə Duvan Zapata topu qapının üstündən vurdu. 13 Gianmarco Ferrari, 34 Lucas Torreira, 18 Denis Praet, 90 Gaston Ramirez, 16 Carolinetti, 27 Fabio Quagliarella ve 91 Duvan Zapata. Komandanın baş məşqçisi Marco Cam. Hücum devam edəcək. Yeniden Sampdoria top ele keçirib. Kapıya zərbə lazımdır. Zərbə indirilir. Qeyri dəqiq. Nədənsə gec gördülər onu. Çingiz Öndər. Allahcı hərəkət. Çingiz Öndər. Yox, zərbə vurmadı. Ötürməkdir. Kapı karşısında gələn top. Və kapıcı Viviano. 4-cü futbolçu da gəlir canlı səhətdə. Zərbə indirilir və kapıcıdan əla reaksiya. Becker əl oynuyor. Komandasını qoldan xilas etdi. Caprarinin zərbəsi. Bəli. Düz tirin altından topu çıxardı. Roman hücumu, kapıya zərbə indirilir, top kapıdan aralı keçdi. Pellegrini'nin zərbəsi çox təhlükəli idi, amma azacıq dəqiqlik çatmır. Episodun təkrarına bir daha baxaq. Uzaq küncə topu göndərməyə çalışdı Pellegrini. Amma Patrick Schick 3 rəqibi keçir, ötürməsini etdi Çingiz Öndər. Kapı qarşısına gələn top oyundan kənar vəziyyət. Top kapıdan keçsə də oyundan kənar vəziyyət qeydə alınır. Edin Dzeko. Dzeko deyildi oyundan kənar vəziyyətdə. Çingiz Öndər idi. Lib. Amma heç birində meydana çıxmaq şansı qazanmayıb. Yalnız indi meydana çıxır. Təhlükəli vəziyyət və inanılmaz bir vəziyyət. Nə cür burada topu kapıdan keçirməmək mümkün olardı. Bir daha fikir verin. Sadəcə ötürmə gəlir qapı qarşısına. Zərbə olacaqmı? Olur da, amma qeyri dəqiq. Caprari. Zapata'dan ötürmə. Torreira. Yenə Torreira. Caprari və qapçı Becker əl oynuyor. İkinci dəfədir. Bu az öncəki episodun təkrarıdır. Hansı ki burada Caprari yaxın məsafədən topu qapıya göndərə bilməmişdi. Becker bu zərbənin qarşısını aldı. Bir daha izləyirik. Bu da keçdi. Nainggolan. Florenzi boş mövqədə idi. Florenzi'nin ötürmə cərimə meydançasına. Antonucci. Daha bir ötürmə gəlir. Təhlükəli vəziyyət və gol! Edin Dzeko 93-də gəl. Birinci dəqiqədə. Sampdoria'nın kapısından yol tapır hörmətli tamaşaçılar. Bir daha baxırıq. Antonucci'nin ötürməsi və bu da Dzeko'nun vurduğu gol. Gənc oyuncunun ötürməsi.
74. dəqiqədə meydana çıxmışdı Antonucci. Və bu da Dzeko'nun başla vurduğu gol. Hesab Özyə fit verildi. Ramirez. Ramirez nə edəcək? Zərbə və top qapının üstündən keçdi. Alınmadı və bu da son.